haqqında o deyə bilərəm ki, yaxşı mehriban uşaq idi, düz yolu idi. Hara getsəydi, hamısını da deyərdi ki, hara gedirəm, hardan gəlirəm. Bu axşam da o yuxuda görmüşəm. Görürəm, düşürəm aşağı. Ya onun toydu, cahillər də onun yanında yığılıb. Birdən bu qalxır ayağa, ay mama, buradasan, yürür mənim üstümə, qollarını açır. Ay mama, gəlləm. Əlində də bir paltar var, yanır. Gəlir, qucaqlayır mənim. Gəl öpümə ya qubi, lay lay oğlum, quruyan doda qubi, lay lay oğlum. Hara yetdim, ay şəhərlər. Gözəl balam, ay şəhərlər. Arısın özünlə aparan, ay şəhərlər. Nə deyim sənə, ay şəhərlər. Artıq nə deyim sənə? Səylib balamız. Oxlanan ey boğazın, oxlanan ey boğazın, sən kəbilməm bu nazim. Vay sənə qıldı imam, balam ey it namazı. Atovun doldu gözü, lay lay oğlum. Qəbri bir qazdı özü, lay lay oğlum. Bugün Hərər balamın cənnətdəki mövlud günüdür. Allah köməkdə olsun. Allah ölənləri rəhmət eləsin. Çox sağ olun ki, bizi yad edib gəlmişsiniz. Allah sizə razı olsun. Hərər bizim ümidim yerimizdir. Nə bilim, nəsər deyilir belə. Fərəhimiz idi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhriyar balamıza da rəhmət eləsin. Məkanları cənnət olsa. Biz bütün şəhidlərimizlə qürur duyuruq. Azərbaycan yaranandan bütün şəhidlərimizlə, yəni ayrı seçkilik yoxdur. Şəhidlərin köhnəsi təzəsi olmur. Şəhid şəhiddir. Allah hamısını rəhmət eləsin. Amin. Məkanları cənnət olsun. Allah şəhidlərimizi rəhmət eləsin. Sağ olun. Qazilərimizə Allah can sağlıq versin. Allah atamızın da canı sağ eləsin. Ona bu günləri şəhidimizin mövlududur. Mövludunda iştirak eləməyə gəlmiş. Allah şəhidlərimizi rəhmət eləsin. İdaqlara mən sənsizimdə umun ağlara mən.